Ermeni politoloğun dediği bir cümle meğer gel ki değerli medya Türk tamaşaçılarının da arasında yani bu fikirle tanış olanı var ki Azerbaycan ordusu istese Rus'un 5 belə əskəri gələ, 5 belə əskəri gələ. O Azerbaycan ordusunun karşısında duruş gətirə bilməz. Ama biz Rus'un ağlında deyirik axı, biz veyahut da ki Erməninin ağlında deyirik ki orada zor tətbiq eləyək və hansısa bir Mikhail Aleksandrov adlı bir yaramaz veyahut da Konstantin Sivkov adlı bir eşşək Rus oradan bizi hədələsin ki Bakını bombalamaq lazımdır, Bəli, Bakını bəli. ağıllandırmaq lazımdır. Bilirsiniz biz vaxtında eğer bizim hörmətli milletvekilleri bugünləri her şeyden danışan milletvekilleri Rusya Dövlət Dumasının iki deputatı Deryagin'den Şerinin ağzından vursaydılar, onlar Azerbaycan'ı bombalamaq meselesi diyende. Nereye gel ki Rusya Dövlət Dumasının spikeri bak bu gördüğünüz bu yaramaz Bəli, Sivkov bu Rusya demeli Artilleri Akademiyası'nın vice prezidenti adını koyup özüne. bəli. Ama sifatına bakın adama okşamır. Bu adamın sifatında birden kuvaldı yeri çatışmır. Onu da Eskisi, bəli. Azerbaycan oğulları onu bir kuvaldın gücüne yani rahatlayabilirler. Ama bu bakın görün Alkaş Azerbaycan'a dil uzadır. Azerbaycan'a hede korku gelir ki Azerbaycan'ı bombalama lazımdı. Öğreşimler axı bu günleri Kiev'in o sert kışından istifadə edib Kiev'in kritik İnsanları ışıqda, bəli. Bəli, obyektlerine ışıqsız vururlar, qoyurlar. şikayetsiz koyuyorlar, susuz koyuyorlar. Bakın görün ne de rahat oturup şavinist, militarist, baba əsil faşist buna deyirlər. Əsil faşist va budur. İndi sabah onu getir bura, Bakının küçəsində çok sizden çok çok özür istəyirəm. Sən deşik axtaran kimi deşik axtaracaq ki, özünün canını xilas eləsin. Onlar indi oturublar Moskvada veyahut da ki Erməni dostlarının ondan müsahibə götürən Erməni dostunun yanında oturub o konyaktan veyahut da araqdan, kofedən içib biraz qeyrət yiyəsi olublar. Ama onlar hamısı bir qeyrət yığınağıdır. Bak, qeyrət yiyəsi bak, bu övladlarımızdır, bu dəyərlərimizdir. Ona göre demək istəyirəm ki, bu aksiyanın çok büyük əhəmiyyəti var. Hərçənd ki aksiyanın bəzi müddəaları ilə mən razı deyildim. Yəni nəyə görə deyirəm? Yəni elə hazırlamaq lazım idi ki, harda başlayacaq, harda dayanacaq, birinci gün hansı şüarlar olacaq, nəticə olmayacağı təqdirdə ikinci gün hansı şüarlar olmalı idi, üçüncü gün hansı tələblər olmalı idi. Sizin də qeyd etdiyiniz kimi artıq 9-cu günün tamamına gəlirik. Yəni 8 gün tamam olur, 9-cu günə gəlib çıxırıq, gəlmişik, çıxmışıq. Amma təəssüflər olsun ki, bu günləri 30 metr postu geri çekildiler. Ne baş verdi? Adama hiç Bəli. Izahat da vermirlər ki, ne baş verdi ki siz postu geriye çekilsin. Demeli tele yaradı bunlar da. Tele məqsəd Və odur ki qarşıda da görürsünüz, indi canlı olarak biz izləyirik, qarşıda da dayanmayıblar. Özləri də çəkilib kənarda dayanıblar və yolu demək olar ki, aksiya iştirakçıları üçün açıq vəziyyətə gətirir. Bəlkə də istəyirlər bir addımlayıb içəri keçsinlər, onlara yaxın əraziyə gəlsinlər, söylədiyiniz kimi tələni artıq onlar işə salsınlar, yoxsa maraqlıdır, niyə? Səidə xan, məsələ burasındadır ki, bizim cavanlar, yenə də deyirəm ki, mən elə belə demədim, orada o gənclərimiz Hürriyyə ilə gedəcəklər qabağa, bunları heç kim müşayiət eləməyəcək, orada ermənilərlə toqquşma baş verə bilər, ola bilsin silah işlətsinlər ermənilər, orada ölen olacak, yaralanan olacak, o Allah alem korusun. karışacak birbirine. Aha. Məhz bu məqsədlə dünənə qədər nəfəs nəfəsə dayanmışdılar. Bizim qadınlarımız, bizim qızlarımız hətta əllərində bayraq, Azərbaycan bayrağı ilə şüar deyə bilmirdilər ki, çünki az qalmışdı bizim övladlarımızın ağzının içinə girsinlər. Yadınıza gəlir de, yani Bəli, o tarz. Çox yaxın dayanmışlar, bəli. Özü nəfəs nəfəsə dayanmışdılar. İndi nə baş verdi ki, sizin də qeyd etdiyiniz kimi ekranda da görürük. Azərbaycan bayrağı yerlənən hissəyə baxın, çəkilib orada qalıb, yolu da açıblar, postu da açıblar ki, uşaqlar hərəkət eləsinlər, getsinlər. Mən bilirəm ki, orada bir balaca təxribat olsa, orada inanın ki, silah da işlədə bilərlər, deyəcəklər ki, bizim postumuza hücum olmuşdu, biz silah işlətməyə məcbur olduq. İnanın ki, mən yəni bu yaramazlardan o alçaqlığı da gördüyüm. Gözləyirsiniz yəni. Əlbəttə ki, gördüyüm. Çünki uzaqbaşı deyəcəklər ki, orada aksiya iştirakçıları bilirdi ki post hardadır, niye içeri geçirdiler. Ona göre de istenilen təxribat orada anında baş verə bilər. Orada silah işlədəcəyi təqdirdə Azerbaycan ordusu da orada öz vətəndaşlarını xilas eləmək için, korumak için daxili qoşunlar orada prosesə qatılacak. Bizim əsgərlər elə orada qalıb baxmayacaklar ki bizim vətəndaşımıza ateş açdılar.
Deməli dövrəyə nə girəcək? Dövrəyə qan gələcək, dövrəyə qada girəcək.